hətta bütün inkişaf etmiş ölkələrdə vətəndaşlar hər hansı bir problemlə üzləşirlərsə, dərhal polisiyada düşür və polisin köməyindən istifadə etməklə təhlükədən qurtarılır. Təbii ki, bu gündə ölkəmizdə olan inkişaf proseslərində vətəndaşlarımızın polisə inamı, o cümlədən polisin köməyi ilə təhlükəsizliyin təmin edilməsinə olan inam eyni zamanda vətəndaş məmnunluğu bunu bilməsəsdir. Yəni, bu gün polis tərəfindən keçirilən tədbirlərdə inzibati tənbih tədbirlərinin keçirilməsi nəzərdə tutulmur. Beləcə də təbliğat işlərini gücləndirməklə belə hadisələrin baş verməsinin qarşısını almağa çalışır. Hər halda yol polisi olaraq fəaliyyətimizi bir neçə istiqamətdə qurmağa çalışırıq. Təbii ki, ilk növbədə hərəkəti təşkil etməyə çalışırıq. Sonrakı mərhələlərdə təbliğatı yüksəldilməklə törədilən xətaların qarşısını almağa müvəffəq olur. Ümumiyyətlə, bu gün Bakı şəhər üzrə keçirilən profilaktiki tədbirlərdə ən çox çalışdıq ki, vətəndaşların polisə olan inamı artırılsın. Eləcə də vətəndaşlar bilsin ki, polis hər zaman inzibati tənbih tədbirlərindən istifadə etmir. Profilaktiki tədbirlər həyata keçirməklə belə insanları maarifləndirməyə çalışır. Əlbəttə ki, İstər polis, istərsə də yol polisi olaraq funksional vəzifəmizi yerinə yetiririk, zəruri tədbirləri həyata keçiririk. Təkcə elə onu demək kifayətdir ki, hər bir polis əməkdaşının dislokasiya üzrə təhkim edildiyi ərazidə təhlükəsizlik təmin edilirsə, asayiş qorunursa, bu artıq polisin fəaliyyətidir. Və gün ərzində yadaların avtomobillərlə vurulması hallarının qarşısını alınmasında, eləcə də avtonəqliyyat vasitələrinin dayanma-durma tələblərinin pozulması və yaxud haqlanma tələblərinin yerinə yetirməməsi çox güman ki, müəyyən narazılıq yaradır. Məhz bu narazılıqların aradan qaldırılması, həmin ərazilərdə avtomobillərin hərəkət tənzimliyini yüksəldilməsi sırf polisin nəzarəti altındadır və bu istiqamətdə tərəfimizdən təsirli tədbirlər davam etdirilir. Qoy vətəndaşlarımız bilsin ki, polis əməkdaşı öz fəaliyyətində, asayişin qorunmasında, təhlükəsizliyin təmin edilməsində, eləcə də hər bir vətəndaşın rahat və fasiləsiz hərəkətinin təşkilində qanunvericilikdə nəzərdə tutulmuş tələblər üzrə fəaliyyət göstərəcək və hər bir hərəkət iştirakçısının yol qəza hadisəsi ilə bağlı həyat və sağlamlığının qayğısına qalacaqdır. Yəni, ərazidə polis əməkdaşının xidmət aparmamasından asılı olmayaraq, hərəkət iştirakçıları da çox güman ki, funksional vəzifəsini bilməli və onu yerinə yetirməyi bacarmalıdır ki, ən azı yol hərəkətində öz təhlükəsizliyi təmin edilsin. Hesab edirəm ki, təkcə dövlət yol polisi əməkdaşlarının məsuliyyəti deyil, eləcə də vətəndaşlar öz məsuliyyətini dərk etməli, bacarmalı və ərazidə polis əməkdaşının xidmət aparıb aparmamasından asılı olmayaraq öz hərəkətini düzgün tənzimləməyi bacarmalıdır. Unutmaq olmaz ki, hər bir hərəkət iştirakçısı öz təhlükəsizliyinin qayğısına qalmağı bacarmalıdır və ən azından hər bir cəmiyyət üzvü bilməlidir ki, polis vətəndaşının qayğısına qalıb və qalacaq.